gecə ölkənin baş prokurorluğu qarşısında bir qrup narazı vətəndaş aclıq aksiyası keçirib. Kanal 13-ün əməkdaşı Teymur Kərimov aksiyanı gecədən səhərə qədər onlarla birlikdə izləyib və narazı vətəndaşlarla həmsöhbət olub. Adı soyadı Fətəli. Süleymanova Sevda Fətəli qızım. O baş prokurorluğun qarşısında aclıq aksiyası keçirirsiniz. Bu nə ilə bağlıdır? Yəni mənim yoldaşım əsasən qeyri-qanuni tutulub. Deməli, yoldaşım uzun müddət iş adamı olub. Deməli, 1995-ci ildən binalar tikməklə məşğul olub, iş icraçısı olub, bəzi yerlərdə payçı olub. Şah verdiyev idi, həm də maliyyə işlərinə baxan idi. Deməli, 2004-cü ildə yoldaşım orada işləyib, 2006-cı ildə Mübariz Məmmədov Moskvada Borya kimi tanınan bacısı Lətifə Hüseynova ilə. Hal-hazırda Milli Təhlükəsizlik Nazirliyi ləğv olunub, onların əməkdaşları tutulub, amma mənim yoldaşım qeyri-qanuni qan qusur. Mənim əmlaklarım müsadirə olunub, qeyri-qanuni, bütün evlərimin sənədləri əlimdədir. Gəlib gözümün qabağında qapını sındırıblar, giriblər içəri, zəbt ediblər, bütün əmlaklarımı indi küçədəyəm, oğurlayıblar, balalarımı Azərbaycana qoymurlar gəlməyə, deyirlər gəlsələr, nəşə atarıq cibinə, tutturarıq. Bütün bu dərdləri Cənab İlham Əliyev, sizə söyləyirəm, şəkliniz yaxındadır, mən müraciət eləyirəm, sizdən xahiş edirəm. Ya məni, əgər bu işi həll eləmək mümkün deyilsə, Milli Təhlükəsizlik Nazirliyi ləğv olunub, onun əməkdaşları tutulub, Akif Mustafayev İspaniyaya qaçıb, əgər mümkün deyilsə yoldaşımın və mənim işimi həll eləmək, mən sizdən xahiş edirəm, heç nə istəmirəm. Sadəcə mənə şərait yaradın, mən çıxım gedim bu ölkədən. Dövlətimdən də heç nə istəmirəm. Xalqıma qarşı deyiləm, dövlətimə qarşı deyiləm, prezidentimə qarşı deyiləm. Aşağıdakılar sizinlə, dövlətin qaydaları ilə yaşamaq istəmirlər. Bu bizim günahımız deyil. Biz haqqımızı arayırıq, ayrı şey istəmirik. Sizə uzadıram. Sizlər də əlinizi bizə uzadın və buradakı insanlara da kömək edin. Xahiş edirik dövlətimizin, xalqımızın, millətimizin naminə. Aşağıdakılar sizinlə hesablaşmaq istəmir. Sizin çıxışlarınıza mən dəfələrlə qulaq asmışam ki, məmurlar sizin sözünüzü eşitmək istəmirlər. İndi sizin sözünüzü eşitmək istəmirlərsə, görün bizim vəziyyətimiz nə gündədir. Təşəkkür edirəm, ümidvaram ki, köməkli gəlinizi bizə və xalqımıza uzadacaqsınız. Bir də təşəkkür edirəm. Ümid varam ki, işlərimiz həll olunacaq və hal-hazırda burada aclıq aksiyası keçirdirik. Bizə kömək eləyin. Mən İsmailov Elmdar Məhərrəm oğlu. Bu gün səhər saatlarından biz aclıq aksiyası keçiririk. Şəxsən mənim həyatımı MT-nin əməkdaşları məhv elədiyi üçün haqqımı cənab prezidentə çatdıra bilmirəm. Baxmayaraq ki, Gürcüstanda Türkiyə səfirlərində olmuşuq, yenə də məhdudiyyətlər yaradırlar. Kimlərinsə marağına bilir, hansısa generallar məhdudiyyət yaradır, səsimin qarşısına alırlar. Özüm dövlət əhəmiyyət tədbirlərdə, sərgilərdə, dövlət işlərində iştirəmişəm. Mən özüm yapıcıyam, yenə də buna baxmayaraq məhəl qoyan yoxdur. General Ceyhun Rzayevin və onun əməkdaşlarının yaxın qohumunun xətrinə həyatımı məhv edirlər, səsimi cənab prezidentə çatdırılmağının qarşısını alırlar. Baxmayaraq, bəraət almışam 2 dəfə. Bəraətimi hədə qorxu gəlirlər, bəraətimin ləğv olunmasına yenə və mənə hədə qorxular gəlirlər tutdurmaqla, müxtəlif yollarla şərləməklə, ailə üzvlərlə məni. Mən də qorxduğumdan gəlib sığınmışam sinəmdə ulu öndərimin şəklindən. Bundan başqa çarəm yoxdur. Mən yenə burada aclıq aksiyası keçirirəm. Baş prokurorluq büyüsü qəbul elədimi? Xeyr, əməkdaşları gəldi, şöbə müdirləri, idarə rəisləri, generallar gəldi ki, Zakir Qaralov tapşırıq verib ki, və sizin filan kəsər qəbul eləsin. Biz Zakir Qaralovun şərtində, mən şəxsən qəbulunda dəfələrlə olduğuma görə, sağ olsun, köməkdarlıq eləyibdir. Amma Mədət müəllimin özü də fevralın 3-ündə pressada hətta oldu ki, kəfənli aksiyacıları Mədət müəllim qəbul edib. Orada da bu vətəndaşların yanında dedi ki, ziyanım ödəniləcək. Yenə də qarşısını alırlar, ziyanımı ödəmirlər. Evdə xəstə anam var, ailəm vəziyyəti 6 nəfərdən ibarətdir, işsizlik. Atamı və məni işdən çıxartdıqları üçün heç bir qurum məni işə götürmür. 4 gün məni padvalda saxladıqlarına görə məni heç bir qurum işə götürmür. Deyirlər, demagogsan. Demagog olduğuna da görə, bütün pressalarda da üzün siman olduğuna görə səni işə götürə bilmirik. Mən də acından ölürəm. Acından ölmək var, ölmək, sürünmək. Gəlin, mən də dövlətimin qurumunun binasının qarşısında ölərəm, bəlkə onlar ölümə yaxınlaşdılar, heç olmasa ölümü götürdülər yerdən. 14-cü ildə
ilk gündən bu işdə, bu cinayətdə maddi marağı olan Sabah rayon prokuroru Şirxan Gözəlov heç bir əsas və səbəb olmadan təzədən məni kişilərdən oğratdırıb, təzədən dəlixanaya apatdırır. Və üç gündən sonra dəlixanada yazır ki, bu tam sağlamdır. Və bugünə kimi Zakir Qaralov 5-6 il ərzində, 5 ildir ki, bu cinayəti öz xüsusi nəzarətində saxladığı üçün niyə öz əlini tapmır? Zakir Qaralov 5 dəfə məni qabıl edib. Rüstəm Musubov 8 dəfə məni qabıl edib. Bakı Şəhər Prokuroru 83 dəfə qabıl edib. Ümumiyyətlə, prokurorluq qərarı 8 dəfə ləv olunub və bugünə kimi nə cinayəti, cinayətkarları məsuliyyətə cəlb edirlər, nə də məni zərər çəkmiş kimi tanıyırlar. Bəs qızınızı nətər qaytarıblar? Mənim evimdən pullarım, qızılarım gedib anamın gözü qarşısında oğurlanıb. Bəs sualınızı da işitim oğurlanıb? Oğlum oğurub gəlinimlə. Kimi? Mənim pullarımı, qızılarımı oğlum oğurub. Məni dəlixanaya salıb və anamın gözünün qarşısında mənim pullarımı, qızılarımı oğurub. Qız söhbəti var. Yox, qızı yoxdur. Qızıl deyiblər. Hə, qızıl. Yəni ki, oğlum da dəlixana əməliyyatı baş tutmadıqdan sonra 2010-cu ildə 36 dəfə məni məhkəmələrdə süründürüb. 36 dəfə, dəlini də 36 dəfə məhkəməyə verirlər. Ondan sonra Şirxan Adgözəlovun da 2014-cü ildə dəlixana əməliyyatı baş tutmadıqdan sonra o müraciət edir Sabayron məhkəməsinə və gizli məhkəmə keçirirlər və gizli qərar qəbul edirlər. Nə mənim, nə də vəkilimin bu qərardan xəbərim yoxdur. Və məni 9-cu polis bölməsinin tədqiqatçısı Fazil Mahmudov baş prokurorun işçisi kimi qələmə verərək özünü baş prokurorluğa çağırır. Mən küçəyə çıxan kimi məni basırlar cip maşınına və yenidən Maştağadakı bir səhərli psixiatriya xəstəxanasına apatdırırlar. Ondan sonra ilk gündən Sabah rayon prokuroru bu işdə maddi marağı olmağına baxmayaraq bu 2014-də məni yenidən dəlixanaya apatdırması, küçədən oğurlanması indiyə qədər prokurorluq tərəfindən nə araşdırılıb, nə də hüquqi qiymət verilib. Heç nə eləmir. Aclıq aksiyanı nə vaxta kimi davam edəcək? Aclıq aksiyanı bugünləri baş prokurorun köməkçisi Mübariz müəllim düşmüşdü aşağı. Onlar mənim məsələmi çox yaxşı bilirlər. Çünki bilirlər ki, bu cinayətkarın arxasında, bu cinayətlərin də arxasında dövlət məmurları durur. Hamısının qabulunda olmuşam. Aksiyanı davam etdirəcəm ta ki, mənim hüquqlarım bərpa olunayına qədər. Prokurorun qarşısında... Baş prokurorluğun qarşısında aclıq aksiyası keçirirsiniz və bu gecə saatları olmasına baxmayaraq bu aksiya davam edir. Bu aksiyanı siz nəyə görə keçirirsiniz? Я уже несколько лет, 4 с лишним года, прихожу каждый месяц сюда, подаю заявление через президентскую администрацию о том, что Генеральная прокуратура в соответствии со 101 статьей положения о судах и судьях возбудила уголовное дело против судей, совершающих деяния, подпадающие под статьи Уголовного кодекса, 101 статья. Генеральный прокурор, получается, крышует это организованное преступное сообщество, мафиозное сообщество, где судьи совершают, подвергают людей дискриминации. Dörd ildən artıqdır ki, mən deyir, müraciət edirəm Prezident Administrasiyasına, Baş Prokurorluğa. O barədə ki, mənim hüquqlarım pozulur. Bu iş vaxtı olanda, otpiskada olan vaxtı bunu işdən azad ediblər və çox sayda pul mənimsəyiblər bunun adından. Və bu da neçə illərdir ki, müraciət edilir. Çünki hakimlər düzgün hərəkət etmirlər. Məhkəmələrə də müraciət edilib. Hakimlər bunun hüquqlarını pozub və o pulları hamısını o başqa insanlar mənimsəyiblər. Onu edir. Bəs bunun üçün siz haralara müraciət edirəm? Обращался к президенту, у меня есть письма с президенту с регистрации, кабинет министров неоднократно, Милли-Меджлис неоднократно, судебно-правовой совет неоднократно, генеральная прокуратура уже сколько лет, каждое, министерство юстиции, но у нас мафия, я это говорю и отвечаю за свои слова. Генеральный прокурор крышует эту мафию, потому что председатель Верховного суда – это бывший заместитель генерального прокурора Рамис Рзаев.
министр юстиции, председатель судебного правового совета Фикрет Мамедов, это тоже бывший министр, заместитель генерального прокурора. Это все одна мафия, они крышуют вот это преступное сообщество. Судьи в судах поощряют изготовление фальшивых документов, преднамеренный обман суда. Ни одно мое ходатайство, ни в одном суде законное не было удовлетворено. Судьи совершают деяния, фальсифицируют протоколы судебных заседаний, уничтожают протоколы судебных заседаний, поощряют преднамеренный обман суда, поощряют изготовление фальшивых документов. Ирмен нече иллердеки президента, президент администрациясына, Милли Меджлисе, Артур Эсизаде, Башназире, sonra Ədliyyə Nazirliyinə, Məhkəmə Hüquq Şurasına, Baş Prokurorla müraciət edirəm və mənim hüquqlarım pozulub. Çünki hamı bu hamısının başının üstündə Zakir Qaralov durur. Və o bursulara da müraciət edəndə Zakir Qaralovun qabaqları kimsə işləyib indi onun mavini olub, nazir mavini olub, nazir olub və yəni ki, o hamısı bir-birindən əlaqədədir. Ona görə də baş prokuror onların qarşısını alır, o cinayətlərin qarşısını alır. Siz aksiyanı nə zamana kimi davam elətdirəsiniz? Ya объявляю голодовку. Не буду, пока не будет восстановлена справедливость и не будут наказаны те, кто совершает эти преступления. Ни одном суде, ни одном законном ходатайстве не было удовлетворено. Суд дает фальшивые документы. Вот это настоящий трудовой договор. Вот печать, подпись. Вот это фальшивый трудовой договор. Этот бланк использовался до 2006 года. Здесь нет, что пенсионный фонд перечисляет 25%. А вот настоящий трудовой договор. У меня много дети имеют трудовые договора, хотя тоже в госкомпании. Вот, пожалуйста. 25%. Вот. Вот перечисляется. Этот бланк используется до 2006 года. Он фальшивый бланк. В суд он попал в 2011 году, в августе месяце. Как это так? Deyir ki, bəs şeydir, bütün şeydir, sənədlər saxtalaşdırılıb, bütün sənədlər saxtalaşdırılıb və baxmayaraq ki, Zakir Qaralov da məni qəbul eləmişdi və mən ona məktub göndərmişdim də, o da orada mənə yazır ki, deyir ki, məhkəmə qərarları, amma məhkəmə qərarları hamısı saxtalaşdırılıb. Ondan başqa, mən deyir, aclıq cinayət aksiyasını axıra qədər, ta ki, mənim hüquqlarımın bərpa olmadığına qədər mən davam etdirəcəyim, deyir. Да, я благодарю, что вы приняли участие, выслушали нас. И я надеюсь, что наконец справедливость восторжествует благодаря прессе. Təşəkkürünü bildirir sizə ki, çox sağ olun ki, siz bizə imkan verdiniz, biz çıxış elədik və ondan sonra da xahiş edirəm sizə ki, şeydir, adı nədir, bunu saytlarda həm də bizə köməkli eləyəsiniz. Axıra qədər mən bir aclıq aksiyasını, ta ki, uyğularım bərpa olana qədər. Zeynəddinova Lətifə Balasoltanqızı. Mən Hökməli kəndindəki 13 yaşlı qızımla tək başına tikdiyim evimi, Abşeron polisləri, Manopo beylər, Əlxanov Elşən, Hənifəyev Hənifə zəbt edərək məni ruh xəstəxanaya aparıb satıblar. 2 ildə az yaşlı qızım küçələrdədir. Mənə... Siz baş prokurorun qarşısında aclı aksiyası keçirirsiniz və bu aksiyanı nə vaxta kimi davam elətdirmək fikriniz var? Mən bu aksiyanı davam elətdirmək fikrim o vaxta qərar var ki, az yaşlı qızım küçələrdən yığılıb, mənə çatdırılıb, məktəbin təmin olunacaq. Mənə qarşı törədilən cinayətlərin qarşısı alınıb, cinayətkarlar cəzasına çatacaq. 5 il yaşadığım əmək əzab əziyyətini tikdiyim evim özümə qaytarılacaq. Evimi yuva açan cinayətkarlar layiqli cəzasına çatacaqlar. Cavabsız qalıb, öldürməyə naməlum istiqamət aparıblar. Kemal Qılıcov mənə rəsmi cavab verib ki, həmin adamların işi, sənə qarşı cinayət törədən adamların, cinayətkarların işi araşdırılır, sizə cavab veriləcək. Lakin 2 ildir ki, ya cavab verilir, ya nəticəsi var. Siz baş prokurorluğun qarşısında ehtiraz aksiyası olaraq, siz baş prokurorluğun qabağında ehtiraz əlamətləri olaraq azlıq aksiyası keçirirsiniz.
Bu azlıq aksiyasını nə vaxta kimi davam elətdirəsiniz? Mənim ailə məsələm var, ev məsələm var. Suraxanı rayonu icra hakimiyyəti başçısı İlqar müəllim olmaqla 32-ci bölmənin rəisi, 31-ci bölmənin rəisi, prokurorlar, mavinlər, onlar mənə kömək eləyincə davam olacaq. Bir də işimə bərpa eləmədilər. Sokarda işləydi, mənlə xəbərci çıxardı. Məmmədova Nurəddin Bayramoğlu mənim qolumu sındıraraq. Bütün şirkətlər, Növrət Abdüləyev başda olmaqla, hamısının xəbəri var, mənə işdə atılar var. Nə bərpa eləyilə, nə pensiya alıram. Suraxanı rayonunda heç mənə köməklik eləmək. Yəni, etiraz aksiyası, hüquqlarımız bərpa olana qədər davam edək. Bəli, bəli. İşə bərpa eləsinlər ya da evi qayıtarsınlar, yoldaşımı. Yoldaşımı ya uğrayıb, aparırlar, salırlar dəlxanıya. Baş prokurorluğun qarşısında etiraz aksiyası keçirsiniz. Siz bu aksiyanı nə zamana qədər davam etmək fikriniz var? Mən aksiyanı səhər müsahibəmi vermişəm, bilirsinizlə də taksiyaya keçirik, dəraz ışığı qədərdir. O vaxta kimi keçirəcəm ki, cinayətkar Qurbanov Almaz Sevindik qızının, oğul da onunla bərabər Qurbanov Şahik Namiq ol cinayətkar olduğu halda onu qərarla ayırıblar cinayətdən. Bu şəxslər kimlərdir? Şəxtan veriblər. O da cinayətkardır. Şəxslər kimlərdir? Qurbanov Şahik Namiq ol. Kimlərdir? Keçmiş polis işçisi olub. İkisi də? Xeyr. Qurbanov Almaz Sevindik qızı Füzuli rayonu Horacı qəsəbəsindəndir. Qurbanov Şahik Namiq oğlu da onun oğludur. O polis işləyirdi. Dəcə onun pagonuna məni aldadı ki, mən polis işləyirəm, mənim sözümü ilə yalan danışmıram. İndi hal-hazırda dəfələrlə, 3 dəfə qərar ləğv elətdiyimiz halda təzdən yenə də o qərarına xitam veriblər, qərara bizə göstərməyiblər, bizə məlumat verilməyib. Qurbanov Şahiq işdən ayırıblar. Siz bunu verərkən bir müqaviləmi, bir nə bilim, nəyinəsə vermişsiniz bu qızılları adama, yoxsa elə adi elementar? Yox, yazılı sürətlə mənim müqaviləm olmuş, faiz sürətli müqaviləmiz olub ki, gündəlik satıb pulumu pul qızılımızı qaytaracaq. Yəni, dillə olub da bu? O da dələduzların peşəkar əməlləridir də. 3-4 dəfə qızılı pul gətirdi mənim etibarımı qazanına kimi. Etibarımı qazandan sonra yoğul da gəldim, polis işəm narahatım, minimum pagonumu qiymətidir, dədəsi Namiq qiymət qurmuş pagonuna. Vəssalam, ondan sonra da gəldi, götürdü, hətta mən ona mal vermirdi. Bir də nə qədər siz yandı? Ümumiyyətdə 40.100 manatlıq mal, qızıl zinə təşkilatına aparmaz, zərər vurub. Hələ məndən götürdüyü mallardır. Onun 4 ilə zərərini hesablasam 250.000-dən yox olmaz, çox olmaz zərər olur. Şəxslərə qarşı cinayət məsuliyyəti və cinayət məsuliyyəti 1802 ilə ona cinayət məsuliyyətinə cəlb olunub. Anasının hal-hazırda ağır cinayətlərə iş gedib, məhkəməmiz davam eləyir. Ancaq mənim narazılığım ondandır ki, onun oğlu, bu cinayətə səbəbkar olan onun oğludur. Polisindən istifadə edib, tək mən deyiləm, bir neçə nəfərdir. Bizim işimizin içində 5 nəfər, dəqiq şəhid ailəsi də var onun içində. Aldadıb onun oğlu, oğluna görə allanmışıq. Mən almaza mal vermirdim, onun oğlu gəldi, mən polisəm narahat olma. O polisəmə işləyirmiz ki, xeyr, Ramil müəllim çox sağ olsun Daxili İşlər Nazirliyinə. Mənim sahəsiz hesabsız müraciətimlə, teleqramla, şikayətimlə sonra onu işdən çıxartdı. Əziz müəllim yeməyib pulu, gətsə mənim pulumu ödəsin. 1 kilo qızılımı gətsə qoysun stolun üstündə. Mən o vaxta kimi davam elətdirəcəm. Öz dacam da. Nə tapıram ki, nə yəm, elə burada azıq aksiyası davam elətdirəcəm. Polis bir neçə dəfə müdaxilə etmək istəsə də vətəndaşlar aksiyanı davam etdiriblər. Gecəni yaxınlıqdakı parkda skamyaların üzərində keçiriblər. Atamı düşürürlər, döyürlər, ayağını, protezini sındırırlar. Hadisə yerinə atam zəng edir, çağırır ki, qəzaya düşmüşəm. Bərakim bir dəfə ləğv olunu təkrar yenidən aldım. Ziyanım ödəniləcək. Ceyhun Uzayevim, o 5 nəfərdən. Heç kim mənim pulu ödəmsə və mən nəfərdən yaşayacaq. Bugündən başlamışsınız da siz? Bəli, bugündən başlamışsınız.
göstər çağırsın. Belə olur da, mən əmin də bu qədər bu bir iş olmadan. Vallahi Acda aksiyasının birinci günü özü necə hiss edir? Necə deyim? Aclıq necə olar? Aclıq necə olar? Aclıq bir şey, aclıq aksiyası olar. Gecə səhər kimi yuxusuz qalasan, burada oturasan, semiyyətin üstündə stolu, taxtanın üstündə. Məcburəm bu aksiyanı eləyirik. Ki, bəlkə prezidentimizə çatar. Uyuqlarımız orqanlarının işədəsini baxmamağı, uyuqlarımızı pozmağı. Necə? Mən də elə xanım kimi, Əntiqə xanım kimi, mən də ancaq səsimi prezidentə çatdırmaq istəyirəm. Mən burada oturmuşam, aksiya keçirdim. Onların ümumiyyətlə acdan xəbəri yoxdur. Belə vəziyyətimdən də yəqin xəbərləri. Öz evlərində rahat yatıblar. Amma mən bugün deyim. Davam eləyəcək. Demə gedir, mənim qızım boynu burulqalı. Əsir saxlandır hansı qapıdasa. Mən necə dözüm buna? Onun sinif yoldaşları məktəbə gedir, giyinili. Mənim qızım 3 ildir. Sentyabrın 15-idir məktəb yoxdur. 3 il təkrar bu qız uşağı 6, 7, 8-ci siniflərin görmür. Mən necə dözüm bu əla çoxuya? Qızımın bu taleyinə necə necə ana kimi? Necə dözüm buna? Ana ürəyim dözmür axı partiyi. Mən qızımı Gülçiçəklə hər il sentyabrda məktəbə yola salıram. 3 ildir qızım məhrum olub. Məktəb oxumaqdan məhrum olan qızımı axtarıram mən. Səhər saatlarında Baş prokuror Zakir Qaralov narazı vətəndaşları qəbul edib. Onlar qəbulun nəticələri ilə bağlı fikirlərini Kanal 13 ilə bölüşüblər. Mən deyirəm ki, yəni mən bir gün aclıq elan aksiyası keçirdim burada ki, 13 yaşında qızımla Abşeron polisləri bizə döyüb işgəncələr verib, ana balanı atıblar 2 il küçəyə, evimi qanunsuz adamlar zəbt edib, hazırda döyürlər, işgəncə verirlər. Zakir Qaralovla indi görüşdünüz, nə dedi, nəticəsi barədə? Zakir Qaralov cənab prokuror, baş prokuror qəbul elədi məni. Mənə bildirdi ki, mən sənin ev məsələ ilə bağlı məhkəməyə müraciətlə, amma cinayətkarlar səni döyməsi ilə bağlı Əlxanov yaşayan Manapov beylər, Abşeron polislərinə əl bir havadar olub, səni döyüb xəsarət yetirməsi ilə bağlı, xuligan dəstək ilə bağlı şahid ifadəsində özü götürdü. 178-nə dələduzluqla olan nizamizəki işi götürəcəyim dedi. Ruhu xəstəxanaya yerləşdirib qanunsuz, yalancı sosopatik diagnoz qoyan həkimlərlə bağlı 313-146-cı maddənə cinayət işi başlanması, Sabunçu prokurorluğunda Səbuhi Əsədlidəki işi, materialları hamısını birləşdirib gətirin bura yanıma dedi və göstəriş verdi ki, 5 gün ərzində verərsiniz bunu Elman müəllimə, araşdırıb Elman müəllim nəticəsi ilə bağlı sizə köməklik eləyəcək. Mən bilirəm özüm hansı rayona verəcəm onu. Bu barədə rəsmi cavab ver ki, bu cinayətkar dəstəyə qarşı evi zəbt eləyən, bizə xəsarət yetirib, işgəncələr verib, qızımı küçələrə atıb, 2 il məktəbə həsrat qoyan xoligan dəstə, Manapov ilə Əlxan Öyüşən, bir də Zülfüqar Məmmədovun, Abşeron polis, havadarlığı ilə olan cinayətlərin son nəticəsi nə olacaq? Tədbir görüb mənə öz imzanla cavab ver ki, cinayət işi qaldırılıb, hansı rayonuna iş görəcək. Onda mənə bildirdi ki, 5 gündən sonra sən gəlib buradan, ya məndən, ya da burada aşağıdan nəticəsinə bağlı Elman müəllimlə əlaqə saxlayarsan, sizə bildirəcək. Mən də ona bildirdim ki, əks halda bu cinayətkarlar layiqli cəzasına çatıb, imzanla mənə cavab versəniz, mən aksiyanı davam etdirməyib,
gedib evimi alıb, rahat qızımla evimdə yaşayacağım. Şikayetçi layıqlı cəzasını, mənim şikayetimi təmin edəcəksiniz, cinayetləri layıqlı cəzasına çatdıracaqsınız. Mən daha aksiyaya qoşulmayacağım. Mən ona elə söz verdim. Amma ev məsələmə, mülkü atdı. Dedim, o mülk deyil, qapımı sındırıb giriblər, cənab prokuror. Zəbd ediblər, işıq, qaz, kommunal adım adı, torpağı sənə deşirəm. Zəbd edib gedirdilər. İndi məni polislər döyürlər, evdən polislər çıxartıb sürürlər. Mən evimə girəndə indi qanunsuz bu kişini salıblar. İndi o kişini çıxar, dedi bu mülkdür, dedim mülk deyil. Bu da cinayətdir. Xahiş edirəm, tədbir gör, tədbir görməsəm aksiyanı davam etdirəcəm. Yazdım. Akir Qaralovla görüşdünüz səhər-səhər, nə söz verdi sizə, yəni məsələ nə yerdə qaldı? Zakir mənim söz verdi ki, mən sənədləri araşdırdıracağım. Əgər həqiqətən o cinayətkardırsa, o cinayət göz cəhəsinə çatacaq. Nəyə görə neçə qadının, məsələn, onu mülkün ələ keçirib ortalıqda gəzməlidir. Ondan əlavə, dedi, orada iştirak edən prokurorca tapşıracağım, bir dövət inanmışlar, tapşıracağım ki, orada işin gedişatında fəal iştirak eləsin, sizə kömək eləsin. Neçə gün müddətlə dedi, araşırıq? Gündəlik dedi, bizə hər gün məlumat verəcək, nömrəni də verdi ki, şöbə müdür nömrəsini ki, özünüz zəng edin, nə lazımdır, nə şikayətiniz var, deyə bilərsiniz. Nə vəsadət də lazımdır, verin, sınıfın vəsadətləriniz təmin olunacaq, bunda mən söz verirəm, bunu mən yerinə yetişdirəcəm. Baş Prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov sözü gedən məsələ ilə bağlı Kanal 13-ə danışdı. Hər vaxtınız xeyir, Eldar müəllim. Salam, xeyir olsun. Sizlə danışan Kanal 13 əməkdaşı Teymur Kərimovdur. Bəli, müəllim, deməli bu günlərin Baş Prokuror Zakir Qaralov vətəndaşlarla görüşdü. Bununla bağlı sizin mövqeyinizi öyrənmək istəyirdik. Mən açığı, bax elə onunla bağlı mətbuatdan çıxılma verdim. Bu dəqiqə kivlərə göndərmişim. Deməli, vətəndaşlar Aliyyə Təmrazova, Sevda Süleymanova və digərləri, ümumilikdə 9 vətəndaş bugün Baş Prokuror tərəfindən şəxsən növbət dəfə qəbul edilərək həmin şəxslərin şikayətləri dinlənilmiş və müraciətlərində qaldırılan problemlərin həlli üçün Baş Prokurorluğun aidiyyəti idarələrinə konkret tapşırıqlar verilmişdir.